Artık şehidimiz Şehriyar Əlibəylinin nəşi bayraqlara bükülü şəkildə yaşadığı mənzildən çıxarıldı. ...1994-cü ildə Qəbələnin Vəndam qəsəbəsində dünyaya göz açan, Ali hərbi məktəbi bitirən, məhz öz həyatını, gəncliyini, ailə qurmadan vətənə xidmətə, bu torpağa, bu yurda həsr edən, 2-ci Qarabağ müharibəsində iştirak edən Şəhriyar Əlibəyli dünən erməni təxribatı nəticəsində şəhadətə ucaldı.